Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil təqdim edirik Qırdalan şəhərində, tam mərkəzdə. Çox gözəl bir mənzil təqdim edirik. İki otağa düzəlmə bir mənzildir. Burada belə bir sanitar qovşaq var. Burada belə bir yataq otağı var. Bir otaqdan iki otağa düzəldilibdir. Bu da qarşıda balkondur. Belə bir balkonu var. Qırdalan şəhərinin tam mərkəzindədir. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 39 kvadratdır. Çox gözəl də bir təmir ediblər. Burada isə belə bir mətbəx düzəldiblər. Sənət şirkət daxili müqavilədir. Bu mənzilin qiyməti 68.500 manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.